İyun ayının 9-da Şərur rayonunun Günnüt kəndi istiqamətində naməlum şəraitdə itkin düşən, iyun ayının 11-də isə nəişi aşkar olunan Azərbaycan ordusunun əskəri Ceyhun Hüseynov Ordubad rayonunun Gəncə kəndində dəfn olunub. Oğlumla gurur duyuram. Mənim qardaşım da şəhid olub, Ceyhun Hüseynov, Tahir oğlu. 30 il bu il tamam oldu. Talış kəndi uğrunda 94-cü ildə şəhid oldu. Oğlum xatırlatmaq istəyirəm ki, 99-cu ildə Bakı şəhərində anadan olub. Amma bizim vətənpərvərliyimizdən irəli gələrək mən oğlumu doğulduğumuz doğma kəndim, Gəncə kəndində bastırmağa qərar verdim. Uğurlarla saymaqla bitməz. O 252 nömrəli orta məktəb bitirib. O bitirməyib 4-cü sinifə qədər. 4-cü sinifdən oradan getdi Türk liseyinə, ondan sonra təzədən oradan Zərifə liseyinə, Zərifə liseyini qızıl medalla bitirdi. Adam Universitetini ingilis dilində beynəlxalq münasibətləri bitirəndən sonra orada mübadilə yolu ilə Yaponiyada getdi təhsil aldı. Oranı bitirdi, oranı bitirəndən sonra o ərəfələrdə, məktəbdə oxuduq ərəfələrdə, beynəlxalq olimpiyadalarda iştirak elədi. Qızıl medal, gümüş medal, bürünç medal, sertifikatları saymaqla bitməz. Ondan sonra Tel Aviv Universitetində magistr pilləsini oxudu. Sonra mənə dedi ki, mən Brüsselə gedib doktorantura oxumaq istəyirəm. Dedim, lap yaxşı get, amma dedi, əskərliyə gedəcəm sonra. Hər cür təkid ilə o əskərliyə getmək istədi. Babası onun vətənpərvər böyüdü, belə babasının yanında da bastırdı onu. Çox güclü bir diplomat idi, çox saylı xarici dillər bilirdi, çox istedadı idi. Ondan gələcəkdə biz böyük diplomat olmaq gözləyirdik. Dünyanı yaxşı başa düşürdü, yaxşı siyasəti bilirdi, dünyanın iqtisadiyyatını yaxşı bilirdi, vətənpərvər idi. Millətə, dövləti, xalqı yolunda fəda olmağa həmişə hazır olan bir cavan idi. Təəssüf ki, bir hadisə baş verdi, çox qeyrətli bir oğlanımız itirdi. Onun xarakteri haqqında danışarkən ədəbi ilə, ərkanı ilə, vətənə sevgisi ilə, məhəbbəti ilə, doğmalara hörməti ilə, ehtiramı ilə hər zaman seçilən bizim, deyərdim, sevimli övladlarımızdan biri olub. O vətən qarşısında da öz borcunu ləyaqətlə yerinə yetirib.